Cənubi Afrikanın Durban şəhərində keçirilən yeniyetmələrin 8-ci Beynəlxalq Təbiət Elmləri Olimpiyadası başa çatıb. 42 ölkənin iştirak etdiyi olimpiyadadan vətənə qələbə ilə dönən şagirdlərimiz bir gümüş və iki bürünc medal qazanıblar. Cənubi Afrikanın Durban şəhərində keçirilən yeniyetmələrin 8-ci Beynəlxalq Təbiət Elmləri Olimpiyadasında ölkəmizi Şirvan, Mingəçevir və Lənkəran özəl türk liselərinin şagirdlərindən ibarət komanda təmsil edib. Şagirdlərimiz bilik yarışmasından bir gümüş və iki bürünc medalla qayıdıblar. İmtahan 3 hissədən ibarət idi. Test, nəzəri, bir də eksperiment hissəsi idi. Biz eksperiment hissədən daha güclü bal yığmışdıq. Avropa ölkələrində yarışırdıq. Biz orada güclü nəticə göstərdik. Sevindirici bir haldır ki, şagirdlərimiz uğurla Azərbaycana geri dönmüşlər. Ənənəvi olaraq biz bu olimpiyadalara gedirik və şagirdlərimiz bu olimpiyadalara gedərək müvəffəqiyyətlər əldə edir və Azərbaycanı layiqincə təmsil etməyə çalışırlar. Xatırladaq ki, yeniyetmələrin 8-ci Beynəlxalq Təbiət Elmləri Olimpiyadası 10 gün müddətində davam edib. Azərbaycan-Türkiyə özəl türk liselərinin şagirdləri hər il azı 12-dən çox belə beynəlxalq olimpiyadalarda iştirak edirlər. İndiyə qədər lisey şagirdləri bu bilik yarışmalarında 480-dən çox medal və diplomlar qazanıblar. Mənsur Həsənov, Siraj Abuşov, Vüsalə Əyyubqızı, Xəbərlər.